kaydım edin? Mən Dilarə Miriyeva ictimai fəal. Bilirsiniz ki, mən pensiyamın ikinci dərəcəli əlillik pensiyam kəsilib 4 aydır. Buna görə əlləri bərpa mərkəzinə də müraciət etdim. Maalesef bu bərpa olunmadı. Burada bir iki dəfə müraciət eləmişəm. Burada da məni hər dəfə fərqli yönlərə yönləndirdilər, alınmadı. Mənim müraciətim bugünkü aksiyaya etmədik tələbim. Mən bu ölkənin vətəndaşıyam. Mən yaşama hüququm var. Bugün mən sosial yardım tələbi üçün gəlmişdim ki, mənə sosial yardım verin. İndi də bunlar deyir ki, bir yerdə işləməlisən, az maaşlı olanlara sosial yardım verilir. İşləməyənə sosial yardım yoxdur. Məni qəbul aldılar, Arif müəllim, şöbə müdürü, hansı şöbənin bilmirəm, o söz verdi ki, məni qeyd aldılar, sən tezlə yüngül qısa, yəni az bir maaşlı yüngül bir işlə təmin elə. Çünki mən fiziki ağır işlə işləyə bilmərəm, çox problemlərim var. Dedi, az bir maaşlı işlə sizi təmin edəcək və buna görə sizə sosial yardım verəcək. Siz neçə ildir pensiya alırdınız? Mən 17 ildir pensiya alırdım. Bax, pensiyanız kəsildi. Bəli, bəli. Hal-hazırda heç bir gəlir? Heç bir gəlir, bəli, bəli, pensiyam yoxdur. Bəli, görürsünüz, bilirsiniz ki, yaşınız var? Mənim 62 yaşım var. Amma yaş pensiyasına da düşmürəm hələ. Yaş pensiyasında bilirsiniz ki, müddət uzadılıb, ona da düşmürəm. Plus, mən bu günləri ildə bilirsiniz, 4 dəfə bağlaşma oldu, qazın ışığın qiyməti qalxıb. Mən bu günləri qazışığımı, pulumu ödəyə bilmirəm. Və əlavə, xəstəliklə əlaqədar keçirdim əməliyyətə görə mən dərman alırım, öz kimi pulla. Mənim dərmanı alma gücüm yoxdur. Burada nazirlik qarşısında etiraz etdim. Bəli. Hansısa bir təzyiq oldu mu sizə? Polislər, bəli, polislərlə də qolumu, yəqin ki, hər halda göyəribdir. Qolumu çox möhkəm sıxdılar, mənim də şöbə aparmaq istəyirlər. Ən son orada içəridə dedilər, lazım deyil. Yəni, biz də ona dedilər, lazım deyil, köməkliyə edəcəyik. Söz verdik, söz veriblər. Yəni, baxaq görək, mən də bu işin axırına qədər gedəcəm. Bunlar əsas mənə deyir ki, siz düzgün adresə gəlməmişsiniz. Siz onunla əlaqədar Səhiyyə Nazirliyinə getməlisiniz, Səhiyyə Nazirliyinə müraciət etməlisiniz. Yəni, bax, bir-birinə atlarla gedirlər. Səhiyyə Nazirliyinə olmamışam, yox, sadə onkologiyada olmuşam, Səhiyyə Nazirliyinin önündə olmamışam. Bəs Sosial Müdafiə Nazirliyinə bundan daha öncəki zamanlarda müraciət etmişsiniz? Bəli, hara? Onkologiyada, bəli, orada komissiyada keçmişəm. Oranın raporuna əsasən, əsas problem oradadır ki, mənim 17 ili aldım pensiyam, onların verdiyi rapora görə kəsiblər. Oldu, sağ olun, teşəkkür edirəm.